Bax, bu gördüyünüz qəşəng gülləri olan kol, ağac, dekorativ hər hansı bir gül deyil, bu meyvə ağacıdır. Amma bizim üçün ənənəvi meyvə ağaclarından deyil, bu Yaponiyadan gələn ağacdır. Yəni, əsli Yaponiyadandır. Heyvadır. Heyvadır, meyvələri də avqust-sentyabr ayında yetişir. Çox turşməzə meyvələri var. Forması oxşuyur limona, sarı olur, amma alma, limon formasında da belə almaya oxşuyur forması. Rəngi isə limona. Meyvələri də turş. Maraqlı meyvələr var. Bu bir neçə ildə əkilib, bu şitili gətirib əkilib, bazardan alınıb. Və bu cür əmələ gəlib. Meyvələri də bir neçə meyvə də yiyilib üstündən, yəni bu il olub. Amma bu meyvəsindən çox elə bunun gülləri ləzzət edir adamı. Yapon heyvası. Kimdə varsa şərhdə yazsın görək nə mənə şeydir. Əkməyinə dəyər yoxsa amma gül kimi elə ən azı dekorativ gül kimi bu əkməyinə dəyər. Bax, bir ağac buradadır, bir kol. Çəpərin qıranı necə qəşən görünür. Bir balacası da burada var. Gülləri şaftalı filan gül oxşuyur, biraz amma sərt elə bil. Bəzi də gözəldir. Bu da zoğal kimi ən tez güllüyüb. Meyvəsi biraz gec olanlardan deyəkdir. Yenə deyirəm, turşməzə meyvələri olur. İçində də çəyirdək toxumu olur. Yapon heyvası. Yetişəndə gəlib çəkər. Çatsaq. Rafi, bir dənə saxlayarsan üstündə meyvəsin. Eksperiment çəkər. Qəşəngdir. Xalamın gülləri silsiləsindəndir bu. Xalam yetişdirib.